Yerli özünü idarə etmə seçkilərində Marneoli'də icra başçılığı vəzifəsi üçün 6 namizəd mübarizə aparacaq. Parlamentdən kənar müxalifət bloku yerli özünü idarə seçkilərində Şamil Axundovu namizəd olaraq təqdim edib. Zviyat Şubitice Gürcüstan veteranları və vətənpərvərlərin siyasi hərəkətinin namizədidir. Nino Burcanadze vahid müxalifəti Rəşid Məmmədovun namizədliyi ilə seçkilərdə qalib gəlməyə hazırlaşır. Ağməmməd İmamquliyev isə vahid milli hərəkət blokunun namizədidir. Nelly Kilinkarova gələcək Gürcüstanın maraqlarını müdafiə edəcək. Gürcü Arzusu isə namizəd olaraq Mirab Topçişvilini təqdim edib. Bizim çəkiliş qrupumuz qeyd olunan namizədlərlə sizi tanış edəcək. Rəşid Məmmədov Azərbaycan Politexnik Universitetinin İnşaat Fakültəsini bitirib. Müxtəlif yerlərdə çalışıb. Hal-hazırda isə tikinti şirkətlərindən birinin rəhbəridir. Ağməmməd İmamquliyev Gürcüstan Texniki Universitetinin məzunudur. İqtisadşı hüquqşünasdır. Müxtəlif təşkilatlarda, yerli meriyada və maliyyə büdcə təşkilatlarında çalışıb. Evlidir, 4 övladı var. Nelly Kirinkarova Stavropol Universitetini bitirib, 10 il məktəbdə çalışıb. Ailəlidir, 2 övladı var. Zviyat Şubitice iqtisadşı hüquqşünasdır. Müxtəlif hərbi qüvvələrdə fəaliyyət göstərib. Ailəlidir, 2 övladı var. Mirab Topçişvili Gürcüstan Texniki Universitetini bitirib, eləcə də hüquq üzrə təhsil alıb. Gürcüstanın Daxili İşlər Nazirliyində çalışıb, ailəlidir, 2 övladı var. Bu partiyanın gələcəkdə açıqlayıcı, gözəl proqramı var. Bu əsl xalq üçün, mənfəət verən deməli, platforması da var. Bu seçkidə əgər bizim xeyrimizə baş tutsa, biz kadr məsələsinə möhkəm baxacaq. Bundan əlavə rayonda nizam, intizamın yaradılmasına böyük əhəmiyyət verəcəyik. Əsas biz ona diqqət edəcəyik ki, infrastruktur proyektləri, yəni asfaltlanma, kənd araları və kəndləri birləşdirən asfaltlar, yollar asfaltlansın. Plus suvarma sisteminə əsas biz yöntəm veririk. Çünki kənd təsərrüfatı bildiyiniz kimi kənd təsərrüfatı regiondur bizdə. Suvarma sistemini pulsuz eləyəcək. İçməli su problemini aradan götürməyə biz hazırlaşırıq. Bütün rayonda, Barnyul Municipalitetində bütün durbalar düzəliləcək. Yəni, içməli su 24 saat ərzində ən azından şəhərdə və kəndlərdə su içməli su olacaq. Şəhərin ayağa qalxıb qaydaya düşməsinə kömək göstərəcəm. Çalışacağım ki, şəhərimiz siyasi və iqtisadi cəhətdən geri qalmasın. Baxmayaraq ki, bizim ölkəmizin ərazisi kiçikdir, o dünyada ən yaxşı ölkədir. İlya Cavcavadze də belə deyirdi. Bizim rayonumuzda dəyərli gənclər yetişməlidir. Şəhərimiz təmiz olmalıdır və əhaliyə elektrik enerjisi verilməlidir. Mütləq sosial, mədəni və idman sahəsinin qayğısına qalacağım. Bizim idman zalının təmiri layihəsi artıq başlayıb. Mən bunu mütləq həyata keçirəcəm. Əhaliyə söz verirəm ki, icra başçısı olsam, içməli və suvarma suyu problemini tam həll edəcəm. Yol problemlərindən az da olsa azad olmuşuq. Əsas odur ki, insanlar özlərinə dəyər versinlər. Vətəndaşları əsas ədalətsizliyin baş verməsi narahat edir. Əhaliyə ilk növbədə ədalətin olacağına dair vəd verirəm. Əgər mən hakimiyyətə gəlsəm, heç kimin hüququ tapdalanmayacaq. Ədalətsizliklə qarşılaşanlar isə mənim dəstəyimlə ədalətə nail olacaqlar. Çəkiliş qrupumuz rayon sakinləri arasında yaxınlaşan yerli özünü idarə seçkilərində rayonun potensial icra başçılığından namizədlərin sayını və kimliyini bilib-bilmədikləri ilə bağlı sorğu apardı. Mirab Topçişvili tanıyır, qamqəbəli işləyir, çox yaxşı işçidir. Başqalarından da orada genə var o Rəşiddir, nəyidir? Rəşid Mamidov. Ha, bax, onu da, o da yerli kadrodur, cavandır, o da yaxşı, ondan da. O, indi baxar seçkilərdə demokratik şəkildə hazırlaşır, gəlib hamı bir nəfər kimi səs verəcəyik. Əhmədən lap yaxın tanıyırıq. Yox, elə bir Əhməd bilirik onu. Arçırt. Namizətlərdən heç birini tanımıram və heç biri haqda heç nə deyə bilmərəm. Rəşid Məmmədov tanıyıram. Tanıyıram, o Azərlər strayt istədərdə işləyirdi. Mərəbi tanıyıram. Əhmədi tanıyıram. Rəşid Məllim tanıyıram. Ziyadı tanıyıram. Bir də mən siyasətlə ümumilikdə maraqlanmıram. Namizətlərdən Mirab Topçişvilini tanıyıram. O bizim icra başçımızdır. Digərlərini tanımıram. Kim seçilsə də əsas odur ki, sakinlər üçün yaxşı olsun. İndiki icra başçısı Mirab Topçişvilidir və elə namizətlərdən də onu tanıyıram.
Məlumatım yoxdur, siyasətə qarışmıram, nə də maraqlanmıram. Yerli özünü idarə seçkilərinə elə də çox vaxt qalmayıb. Marneoli Municipalitetinin icra başçısı vəzifəsini kim tutacaq, bu 15 iyun tarixində məlum olacaq. May tarixində Marneoli'da Konstanta Bankın yeni servis mərkəzinin açılışı oldu. İstifadəçilərin bank tərəfindən təqdim olunan xidmətlərə olan istəyinin çoxluğu Marneoli rayonunda əlavə servis mərkəzinin açılmasına səbəb olub. Mərkəzdə tam bank xidmətlərindən eləcə də müxtəlif kreditlərdən istifadə etmək mümkündür. Onlardan hər biri istifadəçiyə xidmət etməyə yönəlib. Bu isə seçim etmək və qərar vermə imkanını daha da artırır. Hal-hazırda Konstanta Bankın Gürcüstan miqyasında 57 filialı var. Onlardan 11-i Tbilisi'də qalan 46-sı isə Gürcüstanın müxtəlif regionlarında yerləşir. Marneoli rayonunda yeni Konstanta Bankın servis mərkəzinin açılışında yerli özünü idarə nümayəndələri də iştirak edirdilər. Bu bizim real genişlənmə strategiyamızdır. Tələblərin çox olmasından dolayı biz yeni servis mərkəzi açdıq. Bu mərkəzdə də əsas mərkəz kimi xidmətlərimiz həyata keçirilir. Elə böyük fərq yoxdur. Yalnız bazar ərazisində çalışan kateqoriyaya qeyri-standart iş qrafiki verilə bilər. Bu kateqoriya çox tez işə başlayır və ola bilsin bunu nəzərə alaq. Marneoli şəhərində Konstanta Bankın ikinci mərkəzi açılıb. Yerli mərkəzdə istifadəçilərimizin sayı günü gündən artır deyə bir mərkəz bunun üstəsindən gələ bilmədi. İkincini açdıq. Şəhərin mərkəzini seçdik. Yerində cəhər növ bank xidmətlərinin həyata keçirilməsi mümkündür. İnanıram ki, istifadəçilərimiz bunu dəyərləndirəcək. Hələ ki, mərkəzdə 10 nəfər çalışır. Gələcəkdə bu sayın artacağına ümid edirik. Mən çox sevinirəm ki, Marneoli'da Konstanta Bankın daha bir servis mərkəzi açılıb. Yeni obyekt bizim sakinlərə xidmət göstərəcək. Əsas odur ki, hər yeni obyekt açılanda iş yerləri də açılır. Yerli kadrlar çalışır. Bu bizim şəhərimiz üçün irəli atılan addımlardan biridir. Vətəndaş Beynəlxalq Mədəniyyət Mərkəzi Amerika Birləşmiş Ştatları İnkişaf Agentlik Proqramı Demokratik İdarə Etmə Gürcüstanı dəstəkləyirdilər. Çalışmaları yerli özü islahat haqqında ictimai məlumatlandırma xəbər kampaniyası üzrə məqsədləri Gürcüstandan vətəndaşları bildirmək, mərkəzisləşdirmə islahat üzrə və qanunverici müəyyən xəbərləri haqqında məlumat verirdilər. Milli azlıqlar üçün ən vacib görüşdür. Ona görə ki, yerli idarə etmələr hər vaxt kənd əhalisinə bu məlumatı çatdıra bilmirlər. Çox sağ olsun bu iclas mərkəzini bizdən ötürü yaradan təşkilatları. Heç olmasa biz buraya gəlirik, buradan məlumat götürüb kənd əhalisi üçün belə deyim də aparıb çatdırırıq. Bizim aktiv nümayəndələrin səbəbinə burada olan məlumatları kəndə çapar çatdırırıq. Cinciqaro kəndinin mərkəzi yolundan və əhalinin mülkünə daxil olan torpaq sahələrindən ilin 4 ayı ərzində may ayından sentyabrda daxil olmaqla qoyun sürüsü hərəkət edir. Bu isə yerli sakinləri narahat edir. Antisanitariya isə çox hallarda onkoloji xəstəliklərin yaranmasına səbəb olur. Bugün may ayının 22-sində sakinlər kəndin mərkəzində aksiya təşkil etdilər. Bir neçə dəqiqəliyinə isə yol bağlandı və qoyun sürüsünün keçməsinə izin vermədilər. Sakinlərin sözlərinə görə aksiya keçirmələrinin əsas səbəbi odur ki, bir neçə gün bundan əvvəl çobanların iti yerli sakinləri dişləyib. Yerlilərin bizimlə söhbət zamanı bildirdiyinə görə onlar rəsmi və qeyri-rəsmi şəkildə dəfələrlə yerli özünü idarəyə, polisə müraciət etsələr də heç bir nəticəsi olmayıb. Şənbə günü bizim həyətə kəndə aid olan əraziyə çoxlu qoyunlar gətirdilər. Sürünün yanında 8 it və çobanlar var idi. Həyat yoldaşım çıxdı ki, onlara desin ki, bu sizin ərazi deyil, qoyunları buradan çıxarın. Onlar isə söyünc işlətməyə başladılar və dedilər ki, bizə nə siz, nə də polis maraqlı deyilsiniz. Mənim həyat yoldaşım da əsəbləşdi və onlar 8 iti onun üzərinə ötürdülər. Bizi fiziki və mənəvi təhqir etdilər. Buna görə mən 1 saat müvazinətimi itirmiş halda qaldım. Yoldaşıma 5 iynə vurulmalı. Polis heç həmin itləri yoxlamaya da aparmadı ki, öyrənədik xəstəliyi varmış ya yox. Bəlkə də quduzlu itlər idi. Bu demək olar ki, hər gün baş verir. Hakimiyyətdən xahiş edirəm ki, bizim problemimizə nəzər yetirsinlər.
Nəmdiləcini eləyəm, xiləs oprayım. Bu kənd üçün həqiqətən də yolun ortasından bu qədər sürünün keçməsi çətindir. Hər növ xəstəlik epidemiya yaradır. Mən özüm bağça müəlliməsiyəm və dəfələrlə görmüşəm ki, sürü keçən zaman uşaqlar nə vəziyyətə düşür. Bu ildə iki dəfə olur. Hakimiyyətdən xahiş edirik, hansısa ölçülər götürsünlər və bu sürülər buradan keçməsin. Dəfələrlə müraciət etmişik, amma hələ ki nəticə yoxdur. Həmin dövrdə 100 uşaqdan 50-si bağçaya gəlmir. Hər növ xəstəlik əmələ gəlir. Yazda sürü gedəndə və payızda qayıdanda bizim kənddə bir çox problemlər əmələ gəlir. Mərkəzi yoldan keçirlər. Bu yoldan eləcə də uşaq bağçasına gedən və məktəbə gedən uşaqlar da istifadə edir. Mağazaların hamısı mərkəzi yoldadır. Əhali də buradan hərəkət edir. Antisanitariya yaranır. Bu zaman uşaqlarda mədə bağırsaq infeksiyası əmələ gəlir. Biz alternativ yol istəyirik. Elə bir yol ki, kənd əhalisinə ziyan vurmayacaq. Əsas odur ki, bizim kəndin problemi parlamentə qədər gedib çıxmır. Problemlər yerli özünü idarədə qalır. Tələb edirik ki, başqa yol düşünsünlər. Bu yol var, ancaq heç kim yerinə yetirmir. Qeyd olunan məsələ ilə bağlı biz Dinçğaronun müvəkkili Tamaz Mosidze ilə əlaqə saxladıq. O bildirdi ki, bu problem ona çoxdan məlumdur. Bu problem mənə məlumdur, kənd müvəkkilliyəm və məndən yaxşı onların problemini kim biləcək? Dəfələrlə gedib yerində sakinlərlə də danışmışam, müraciət etmişik və cavab gözləyirik. Alternativ yol var və bu, həmin sakinlərin əkin sahələrindən keçir. O zaman da məhsulları xarab olur, sakinlər buna razılaşmır və başqa nəticə gözləyirlər. Cinciğaro kənd sakinlərinin problemi necə həll olunacaq, buna indiki mərhələdə heç kimin cavabı yoxdur. Ancaq sentyabr ayına qədər qoyun sürüləri hələ dəfələrlə kənd yolundan keçəcək. Marneoli munisipalitetinin qaçağan kənd sakinlərinin bir hissəsini artıq 20 ildir ki, suvarma suyunun olmaması narahat edir. 300 ailə əkin sahələri olsa da suvarma suyu olmadığına görə torpaqlarından istifadə edə bilmirlər. Qaçağan sakinləri bildirirlər ki, çörək pulu qazanmaq üçün sakinlərin çoxu kənddən köçüb, yarısı isə qonşu kəndlərə işləmək üçün gedir. Sakinlər deyir ki, Ağməmətli kəndindən gələn suvarma kanalının 6-7 kilometr hissəsi təmizlənməlidir. Bu haqda kənd müvəkkilinə və rayon rəhbərliyinə müraciət etsələr də onların səsinə səs verən olmayıb. 91-ci ildə bugünkü günə kimi bu kanalda su olmayıb. Burada da problem nədir? Problem Ağməmətli kəndi var. Ağməmətli kəndindən buraya bir 6-7 kilometr kanalımız var, bərbat haldadır. Bu kanala istəyirsən ağzından bir nə qədər su bağlıysan bağla, bu kanal gətirmir. Ona görə ki, orada haramlar var, uçurumlar var, altı qayadır, saldaşdır, suyu süzür aparır gedir. Bizdə mümkün deyil bura gedir. Bax, 50 adam, 100 adam gedib orada suyun 10 günlə arxın üstə yatıbdılar gecə gündüz. Nə qədər çalışıblar, bir bulaq su gəlib çıxmır bura. Ona görə kanal yox. Bizim də rəhbərlikdən xahişimiz budur ki, bizə kömək eləsinlər, bizim bu kanala, nə bilim, təzdən qurmaq imkanı var, nə bilim, o uçqunları düzəltmək var. Bizim də problemimiz suvarma suyudur. Ancaq bizə köməkli eləsinlər ki, o kanalı təmizləmək, düzəltmək, remont eləmək. Bu 300 ailənin qapısında bax, gedək, çəkək, heç birində ağaçlar da uca qoruyubdur. Ancaq yabanı bitkidir, nə mən mal heyvan da yemir, otlar, heç bir şey yaramır. 90 yaşında qadınlarımız çörək pulundan ötür, gedir Sadaxılda işləyir, gedir Ağamətdə işləyir, gedir nə bilim, başqa qıraq yer, Qasımılda işləyir, Təkəldə işləyir. 90 yaşında arvad bir böyün 15 lari pul alacaq, ondan ötürü 12 saat gedir işləyir, axşam 15 lari alır, gəlir. Arxımız yoxdur, mən burada 80 yaşında arvad ay belə çöllərə gedirəm, qapılarda işləyirəm. Qasımlıya gedirəm, Ağamətdə işləyirəm. Nəyə görə? Çox da sağ olmağa pensiya verirsin. Pensiya ilə mən xeyrəm gedim, şərəm gedim, ailəm saxlayım. Mən elə yerə işə gedirəm ki, mənim oğlum yerdəkilər deyir, xala, otur çaymış, mən sənə pulunu verəcəm, sən işlə mənə. Özümün yerim var, su yoxdur ki, becərərəm. Digə su yoxdur. Məcburən gedirəm, narimə bara, çörək məcbur aparır, hər kəndə. 20 ildir, bax, bizim bu arsa su yoxdur, bana. Ona bir pensiya umutlu yox, kəndi xeyri şəhəri var, onunla gedirik. Təkibə gedib özümüzü müalicə eləyir, bilmirik, pulumuz, paramız çatmır, bütün yerlərimiz boş, ağaçlarımız quruyur. Əkin sahəmizdə heç bir əkə bilmirik. Nəm gedirik, səhvətə deyirik ki, bizə kömək ilə suyumuz yoxdur, deyir, hə, yaxşı, kömək yiyəcəyik, bundan da alınmır, kömək olunmur bazı. Kağızdan yazıb surətə verir, qoç əymişik ki, deyirlər, bəli, kömək eləyəcək, ancaq işimiz alınmır.
problemle bağlı Qaçağan kənd müvəkkili Dilən Bayramovla söhbətləşdik. O qeyd edir ki, kəndin suvarma suyu probleminin həlli yerli hakimiyyətin deyil, yalnız mərkəzi hakimiyyətin dəstəyi ilə düzələ bilər. Dilən Bayramov bildirdi ki, Dünya Bankı məsələnin həlli üçün tender elan edib və yaxın gələcəkdə onların dəstəyi ilə arxın təmizlənməsi baş tuta bilər. Axırıncı bu 2 il ərzində başlanılıbdır buna. Əhali də bunun xeyri tərəfini görür. Ona görə ki, fərq eləyibdir. Bəli, əvvəlki 5 il, 6 il bundan əvvəl olan vəziyyətlə bu 2 vəziyyət eyni deyil. Arxlarımız işlənildi, maksimum qaldı ki, ləmbəli arxı barədə, hansın ki, altında təxminən bir 70-80 ailə yaşayır. Burada problemimiz əsas ondan ibarətdir ki, əvvəl bunu nasos təmin edirdi, suvarma nasosu, hansı ki, uzun müddətdir işlətmirik, yəni işlədə bilmirik bunu xərci tərəfindən. Böyük xərci var, bunun 630 kW-lıq. Təxminən bir saat ərzində yüzlərdən artıq pul yazır. Yəni bunun rentabilini döydüyün işləmir bu. Qaldı ki, dövlətin proqramı barədə pasipenlə biz buna gəlib çıxırıq. Biz kənd proyektindən bunu maliyyələşdirə bilmirik. Ona görə ki, əgər biz nasosu istədiyimizsə ki, işə salmaq istəsək, təxminən 1 milyonlar ya başa gəlir bunun 200 kW-lıq biz nasos qoyarıqsa da oraya təzə buna xət çəkəriksə də. Buna görə də bizim əgər ləmbəli arxın altında yaşayan əhalinin problemini həll etmək istəyirsə də birinci növbə nasosu işə salmalıyıq. Və bu rayon miqyasında yox, respublika miqyasında həll olunmalıdır. Yəni il və il deyək ki, biz kənd proyektlərinə ayrılan pulu biz buraxarıqsa da o nasosun düzəldilməsinə bizə lazım olacaq 10-15 il arası vaxt ki, biz bunu işə salıq. Yazılı formanda dəfələrlə bildirmişik. Yerində qamqeverimiz cənab Mirat Topçuşvili dəfələrlə olubdur. Vəziyyəti bilir və bu barədə Kənd Sərfat Nazirliyinin özü də onun suvarma departamenti də işin içindədir. Söz veriblər ki, bunun Semirni Bank tender obyekti edir bizim zonada olan arxlarımıza və bu planlı şəkildə başlayaraq Platinadan, Qalavloyundan tutaraq axırıncı kəndlərə qədər düzəldilməlidir. Yəni bu rayon deyir ki, hakimiyyəti deyir ki, bu yəni bizim qüvvəmizlə yox, Respublikanın qüvvəsinə yox, Beynəlxalq Bankın, Semirni Bankın köməyi ilə düzəldiləcəkdir. Qaçağan kənd sakinləri 20 illik problemlərinin həll olunacağı ümidi ilə yaşayırlar. Beləcə onlar çörək pulu qazanmaq üçün nə kəndlərindən köçməli, nə də qonşu kəndlərdə işləməli olmayacaqlar. Onların tələbinə nəzər yetiriləcəkmi, bu yaxın gələcəkdə məlum olacaq. May ayının 15-də Ədalətli Seçkilər və Demokratik Beynəlxalq İttifaq 2014-cü ilin 15 iyun tarixində baş tutacaq yerli özünü idarə seçkilərinin monitoringinin hesabatını təqdim edib. Hesabat aprelin 20-sindən mayın 11-nə qədər olan dövrü əhatə edir. Ədalətli Seçkilər 19 may tarixində Marneoli Mülki Məşğulluq Mərkəzində seçki qabağı monitoring nəticələrini ictimaiyyətə təqdim etdi. Görüşdə monitoring zamanı qeydə alınan pozuntular, partiyaların keçirdikləri görüşlər və digər mövzular haqqında məlumatlar verildi. Tədbirdə partiya, qeyri-hökumət təşkilatı nümayəndələri və vətəndaşlar iştirak edirdilər. Bugün Marneoli'də ədalətli seçkilərin seçki qabağı monitoringinin təqdimatı oldu. Bizim təşkilat Gürcüstanın 73 seçki vilayətində seçki qabağı monitoring həyata keçirir. Doğrudur, pozuntular baş verən siyahıda Marneoli yoxdur. Ancaq biz vacib hesab edirik ki, bu nəticələri regionlarda partiya nümayəndələrinə, qeyri-hökumət təşkilatı əməkdaşlarına bildirək. Bu görüş eyni zamanda bu mövzular üzərində çalışan həmkar təşkilatlarla bizim tanışlığımız məqsədi də daşıyır. Seçkilərdə isə qanunun müdafiəsində bir-birimizə dəstək olacağıq. Bugün Mülki Məşğulluq Mərkəzində Ədalətli Seçkilər və Demokratik Beynəlxalq İttifaq seçki qabağı monitoring nəticələrini təqdim etdi. Bu təşkilat seçki qabağı həmişə monitoringlər aparır. Monitoring bütün Gürcüstan miqyasında keçirilib. Görüşdə bizə seçki qabağı proseslərdə baş verən pozuntular haqqında məlumat verdilər. Mənə Marneoli'da yaşayan seçici kimi maraqlı gəldi ki, digər regionlarda hansı pozuntular baş verib. Həmin siyahıda Marneoli yox idi. Yenə də bizim rayonda da aktiv çalışmaq lazımdır ki, belə hallar nəzərə alınmasın.
Dövlət xidmətləri haqqda qanuna dəyişikliklər daxil edilir. Yerli özün idarə seçkilərinin yaxınlaşması ilə bərabər dövlət məmurlarının müsabiqəsi məsələsi də aktualdır. Bugün qüvvədə olan dövlət xidməti qanununa əsasən yerli özün idarə seçkilərindən sonra hər bir dövlət məmuru müvəqqəti olaraq öhdəliyi yerinə yetirən şəxs vəzifəsi daşıyır və onlar müsabiqə nəticəsində seçilərək təyin olunmalıdırlar. Buna görə praktiki olaraq hər bir özün idarədə reorganizasiya aparılmalıdır. Koalisiya rəhbəri İraqlı Qaribaşvili dövlət xidməti haqqında qanuna dəyişikliklər daxil etmək təşəbbüsü irəli sürərək parlament çoxluğuna müraciət edib. Mövzu ilə bağlı çəkiliş qrupumuz Marneoli Munisipalitetinin hüquq xidmətinin rəhbəri Nino De Canoide ilə söhbətləşdi. Dövlət xidməti haqqda qanuna əsasən hər bir dövlət məmuru müsabiqə nəticəsində seçilməli idi. Bu o zaman vacib oldu ki, qanunda yeni dəyişiklik edildi ki, seçkilərdən sonra məmurlar sadəcə öhdəliyi yerinə yetirən şəxs olaraq hesab ediləcəklər. Seçkilərin nəticəsi məlum olduqdan 120 gün sonra hər bir özünü idarədə müsabiqə keçirilməli idi. Müsabiqənin nəticələrinə əsasən ştatlar təyin olunmalı idi. Baş nazir İraqlı Qaribaşvilinin təşəbbüsündən sonra bu qanun qüvvədə olmayacaq. Qanun layihə təqdim olunub ki, məmurlar müvəqqəti öhdəliyi yerinə yetirən şəxs hesab olunmayacaqlar və müvafiq olaraq 120 gündən sonra da müsabiqənin keçirilməsi lazım gəlməyəcək. Təşəbbüs yaxşıdır, ancaq yəqin ki, hələ ətraflı müzakirə olunacaq. Artıq kadrların optimizasiyası, strukturanın formalaşması icra başçısının səlahiyyətlərinə daxil olacaq. Biz bilirik ki, yerli özünü idarə məcəlləsinə əsasən yerli özünü idarədə 13 şəxs olmalıdır. Burada icra başçısı, onun müavinləri və xidmət rəhbərləri həmin şəxslərin siyahısına daxildir. Müsabiqə isə artıq icra başçısı tərəfindən onun təşəbbüsünə əsasən keçiriləcək. May ayının 19-da Marneoli Mülki Məşğulluq Mərkəzində Avrasiya Əməkdaşlıq Fondu Ərzaq Mühafizəsinin Dövlət Tənzimləməsi Gürcüstan Hakimiyyəti tərəfindən 2013-cü ildə görülən işlərin qiymətləndirilməsi tədbiri keçirdi. Təqdimatdan sonra diskusiya baş tutdu. Hesabat Avrasiya Fondunun əməkdaşlarının təşəbbüsü ilə ekspertlər tərəfindən Avrasiya və İsveçrənin Gürcüstanda ərzaq mühafizəsi sahəsində həyata keçirilmiş reformalarda vətəndaş ictimaiyyətinin qoşulmasına dəstək beynəlxalq layihəsi çərçivəsində hazırlanıb. Bizim gəlişimizin məqsədi odur ki, biz 2013-cü ildə dövlətin ərzaq mühafizəsi sahəsində gördüyü işlərlə bağlı tədqiqatı başa vurduq. Bu tədqiqatın təqdimatını bugün Marneoldə edirik. Eləcə də Gürcüstanın digər şəhərlərində də oxşar təqdimatlar planlaşdırılır. Bugünkü görüş çox vacib idi. Tədbirdə 2013-cü ildə ərzaq mühafizəsinin sahəsində görülən işlərdən danışıldı. Bu görüş bizim hər birimiz üçün əhəmiyyətlidir. Tez-tez keçirilsə daha yaxşı olar. Ümid edirəm ki, 2014-cü ildə ərzaq mühafizəsi problemləri öz həllini tapar. Sahiyyə Nazirinin təşəbbüsü ilə kənd həkimlərinin maaşı 30% artacaq. Bu haqda Səhiyyə Nazirliyinin web səhifəsində məlumat yerləşdirilib. Nazir David Sergeyenko isə qeyd olunan məlumatı Quria News-a verdiyi müsahibəsində də təsdiqləyib. Nazir bildirir ki, kənd həkimləri may ayından 30% artırılmış maaş alacaqlar. Qeyd olunan təşəbbüsü Qızılacılı kəndinin həkimləri müsbət qarşılayır. Onlar bildirirlər ki, təşəbbüs zamanında irəli sürülüb və həvəsləndiricidir. Mən Qızılacılı kəndində 16 ildir ki, işləyirəm. Əvvəllər bir pediatr kimi fəaliyyət göstərirdim, indi 1-6 ildir ailə həkimi kimi işləyirik burada. Əhalisi 9000-ə yaxındır, 3 həkim işləyir. Bizim əvvəllər aylığımız, maaşımız belə deyək, 500-lar idi, indi artırıb 30% bizim Səhiyyə Nazirliyimiz, çox sağ olsunlar, artırıblar. Bundan sonra daha yaxşı olar işimiz, fəaliyyətimiz. May ayının 21-də Gürcüstan miqyasında ictimai məktəblərdə attestat imtahanları başladı. Bugün 12-ci sinif şagirdləri Gürcü dili və ədəbiyyatından imtahan verdilər. Qiymətləndirmə və Milli İmtahan Mərkəzinin rəhbərinin sözlərinə görə qeydiyyatdan keçmiş 12-ci sinif şagirdlərinin sayı bu il 38 mindən çoxdur və əvvəlki illərlə müqayisədə üstünlük təşkil edir. Şagirdlərin imtahan nəticələri 5-dən 10 bala qədər olan skala ilə qiymətləndiriləcək. 12-ci sinif şagirdləri üçün maneəni aşma balı isə 5.5-dən ibarətdir. İmtahan dövrü
21 may tarixindən 25 may tarixinə qədər davam edəcək. Marneoli 3 aylı ictimai məktəbində də 24 nəfər 12-ci sinif şagirdi atestat imtihanı verdi. Çəkiliş qrupumuz mövzu ilə əlaqədar müəllim və şagirdlərlə söhbətləşdi. 12 sinifində 24 nəfər şagirdimiz var. Bugün Gürcü dili fənnindən imtihanımız idi. İmtihanımız çox müvəffəqiyyətlə başa çatdı. 24 nəfər şagirddən bir nəfərimiz bal yığa bilmədi. 23 nəfər qiymət aldılar. Özü də yüksək balla. Ayın 25-nə kimi imtihanlarımız sona çatacaq. Bugün Gürcü fəndən imtihan verdik. İmtihanımız orta keçdi. İnşallah irəldə hələ 4 imtihan var. İnşallah onlardan da keçərik. Yaşlı Qasımov Nahid valideynlərinin dəstəyi ilə 6 yaşından akrobatikaya gedir. 3 ildir ki, o aktiv olaraq məşq edir. O, müxtəlif idman turnirlərində uğurlar əldə edib. Turnirlər arasında Çıxardış Filiadına turnirdə yer alır. Kütahisidə, Rustavidə, Tbilisi və Batumidə bir çox uğurlara imza atıb. 9 yaşlı Qasımov Nahid 11 medalın bir neçə diplomun sahibidir. O, 3 dəfə 2-ci, 8 dəfə 1-ci yeri qazanıb. Bir neçə ay bundan əvvəl Nahidi Gürcüstan yığmasına keçiriblər. Bununla bağlı bizim çəkiliş qrupumuz Qasımovlar ailəsinə getdi. Onlar qeyd olunan fakta görə sevinirlər. Üç il bundan qabaq akrobatikaya getdi. Müəllimləri sağ olsun yaxşı köməkliyi elədi. Ona görə də pastayana getdi. Birinci yeri neçə kərə aldı? 8 dənə birinci yer, 2 dənə ikinci yer, 1 dənə də serebro, gümüş medal aldı. 6 yaşından gedib, 3 il getdi, 9 yaşı var indi də. Yenə də gedəcəkdir. Gürcüstan birinciliyinə hazırlaşır. İşte bu birinci yer alsın. Birinci. Qonşularımız dedi bizə, məsləhət gördü ki, uşağınızı belə bir idmana qoyun, bu uzanacaq. Biz olan sözündən apardıq, qoyduq. Sonra gördük ki, yaxşıdır, medal alır belə elə. İndi də nənəsi, babası, hamımız qurur duyur ki, bu balamız belə sportmendir, akrobatistdir. Razıyıq, çox razıyıq. İdmanından da, müəllimlərindən də sağ olsunlar. Mən Gürcüstan çempionu olmaq istəyirəm və müəllimlərim mənə çox kömək eləyir. Sağ olsun müəllimlərim sayəsində Gürcüstan çempionu olacaq. Mən də istəyirəm ki, mənim nəvəm də çempionat olsun, birinci yerə çıxır, həmişə qızıl medal gətirir Gürcüstan üzərinə. O, axıra qədər də akrobata gedəcək. Arzumuz odur ki, oxusun axıra kimi.